Salam, hörmətli imtahan iştirakçıları. Mən Sənan Nəsirli. Bu gün sizlərə 4 aprel tarixində keçirdiyimiz qəbul təpli sınaq imtahanında istifadə olunmuş Azərbaycan dili suallarının izahını verirəm. Sualların izahına keçməzdən öncə onu qeyd edirəm ki, əgər növbəti qəbul təpli sınaqlarımıza iştirak etmək istəyirsinizsə, o zaman e, videonun açıqlama qismində qeyd elədiyim Telegram kanalına abunə ola bilərsiniz və yaxud da telefon nömrəsi vasitəsilə əlaqə yarada bilərsiniz. Sualların izahına başlayaq. 1-ci sualın şərtində deyir: Fəhrəddin qəhrəmanlığını və ümumiyyətlə azərbaycanlıların hərbi dəyərini çox gözə bilirdi. Verilmiş nümunə ilə bağlı fikirlərdən biri yanlışdır. Deməli, mücərrəd mənalı iki isim işlənmişdir, deyir. İsimlərə baxırıq. Fəhrəddin xüsusi isimdir. Bu artıq bunu çıxırıq. Qəhrəmanlıq daha sonra azərbaycanlılar və dəyər. Bunlar bizim isimlərimizdir. Qəhrəmanlıq mücərrəd məna daşıyır niyədir çünki bu artıq qəhrəmanlıq dedikdə keyfiyyət nəzərdə tutulur, qoçaqlıq, cəsuruq nəzərdə tutulur və bu da mücərrəd anlayışdır. Bu mücərrəd məna bir ismimiz, Azərbaycanlı götürmürük çünki e, insan anlayışı insanı bildirir və konkretdir. E, hərbi dəyəninidir. Burada dəyərini də götürürük, mücərrəd ism kimi. Və səbəbi nədir? Dəyər burada hərbi keyfiyyətini nəzərdə tutur. Bu dəyər keyfiyyətdə yenə mücərrəd mənanı ifadə edir. 2 dənə mücərrəd mənalı isim işlənib. Bu düzgündür. Sonra B-də deyir ki, nümunədə 3 düzəltmə söz işlənmişdir. Nümunəyə baxırıq. Qəhrəmanlıq bir düzəltmə söz. Daha sonra Azərbaycanlı iki düzəltmə söz. E, sonra hərbi üçüncü. Baxın, qəhrəmanlıq e, düzəltmə isimdir, Azərbaycanlı düzəltmə isimdir, hərbi düzəltmə sifətdir, hərbdən hərbi yaranıbdı. Hər bismindən hər hərvi sifəti düzəlibdi. Daha sonra dəyər bu da düzəltmədir. Dəymək felindən, yəni dəyər ki, dəyərli olur. Dəymək felindən e, dəyər ismi yaranıbdı. Ona görə e, 4 dənə düzəltmə söz oldu burada və bizə deyir ki, nümunədə 3 düzəltmə söz işlənmişdir. Bu da təbii ki, yanlışdır. Nümunədə 4 dənə düzəltmə söz var. Yanlış cavabımız elə B variantı oldu. Bizdən yanlışı istəyirdi ə digər variantlara baxırıq. Təsrih hallı iki isim işləmişdi. Fəhrətinin qəhrəmanlığı və e, baxırıq ki, Fəhrətinin qəhrəmanlığında e, artıq bu hissədə mənsubiyyət bitir. Bu hissədə mənsubiyyət bitir. Daha sonra qəhrəmanlığını n bitişdirilsə artırılır və sonra burada gördüyümüz ikinci ı bizim bu gördüyümüz ikinci I olur. E, Xəttin mənbəyinin üzərinə qoydum. Gördüyümüz ikinci I olacaq təsirli hal şəklində. Nəyi? Fəxrətinin, qəhrəmanlığını. Deməli, birinci qəhrəmanlıqdan sonra gələn birinci i oldu mənsubiyyət. Daha sonra qəhrəmanlığını dedik, n bitişdirici artırıldı və təsirli hal qoşuldu. O cür birdən oldu. Sonra ikinciyə baxırıq, görək başqa nə var. Azərbaycanlıların hərbi dəyəri. Burada baxırıq, Azərbaycanlıların dəyəri. 3-cü növ təyin söz birləşməsidir. Ümumiyyətlə fəxrətinin qəhrəmanlığı da 3-cü növ idi. Azərbaycanların dəyəri. 3-cü növ təyin söz birləşməsidir və ikinci tərəfinə baxırıq. Azərbaycanların dəyəri hissəsində e, sonuncu burada dəyər sözün kökü idi və i dəyər sözün kökü dedik. Yəni e, leksik şəkilçi başlanğıc formanı anlamında deyirəm. E, burada birinci i şəkilçisi mənsubiyyətindir. Yəni bu hissədə birinci i mənsubiyyətindir. Daha sonra ikinci II isə e, olacaq təsirliyin. Nəyi? Hətta mən heç bir düzgün qoya bilmədim. Eyb yox. E, Nə bilirdi gözəl Azərbaycanlıların dəyərini. Burada yenə təsirli hallı ikinci ismimiz oldu. E, qəhrəmanlığını və dəyərini. Düzgündür. Xəttlər ola bilər düzgün çəkməyim və ya uxt işarələri qoyarkən düzgün qoymayım. Üzrə sənin çünki hərflər çox kiçik olduğuna görə çəkdim xəttdə bəzən sözün özünü tuta bilər. Ona görə üzrə sənin demədim. Növbətiyə baxırıq. Düzəltmək isimlərin sayı 3-dür. Bəli, saydım. Qəhrəmanlıq, Azərbaycanlılıq, dəyər. Bu da düzdür. Daha sonra Hal şəkilçili sözlərin sayı mənsubiyyət şəkilçili sözlərin sayından çoxdur. Bəli, indi baxırıq diqqətlə. Fəxrəddinin qəhrəmanlığı burada i-ni görürük, yiyəlik hal. Qəhrəmanlığını burada təsirliyi görürük. 2 dənə hal şəkilçisi burada oldu. Azərbaycanın dəyərini, Azərbaycanlılarınını görürük burada. Oldu. 1 dənə yiyəlik və dəyərini burada i-ni görürük oldu. 2 dənə. Deməli 2 dənə üstü birinci misradı oldu. 2 dənə də birinci misradədir, yəni birinci hissədə Fəxrətinin qəhrəmanlığında, 2 dənə isə Azərbaycanların də, e, dəyər. 4 dənə e, hal şəkilçisi söz oldu. 2 dənə isə mənsubiyyət. Və deməli e də düzgündür. Biz də deyək ki, hal üçün sözlərin sayı mənsubiyyət şəkilçisi sözlərin sayından çoxdur, təbii ki. Sonra 2-ci cavab B variantı oldu. Növbəti sualın izahına keçirik. Deyir ki, hansı variantdan məlum növdə olan fel verilmişdi? Məlum növdə olan feili soruşur birdən bizdən baxırıq. Ayaqlaşmaq bu qalsın, digər variantlar. E-dən başlayaq. Bağışmaq qarşılıq növdə olan feldir. Bu çıxır. E burada qarşılıq növdə olan fel təhsildən yaranıb təsirsiz olur bildiyimiz kimi. E, amma bu istisnalıq təşkil edir. Təsirsizdən yaranıb təsirsiz olsa da yenə qarşılıq növbə aiddir. Çünki hərəkət qarşılıq şəkildə baş verir. Sonra görüşmək qarşılıq növdür. Görmək, görüşmək, görürsən və qarşılıqən də görüşürsən. Toplaşmaq bu e, birgəlik növdədir toplaşırsan, birgə olursan, toplamaqdan toplaşmaq birgəli növü çıxdı bunda. Yığışmaq. Bu da birgəli növdür. Yığımaqla yığmadan yığışmağa yaranıbdı və cəmli anlayışı bildirir, birgəlikdir. E, bu da təbii ki, e, yığışmaqla toplaşmaqda diqqətli olmalıyıq ki, biz bilirik ki, e, birgəli növ feillər təsirsizdən yaranan təsirsizdir. Amma burada yığılmaqla toplaşmaq e, təsirlidən yaranıb, təsirsiz olub və istisnalı təşkil edir. Bunlar da yenə birgəy növ olacaq. Daha sonra e, ayaqlaşmağa baxırıq. Ayaqlaşmada artıq parçlanma qətiyan olmaz. Düzgün cavab A variantı olacaq, düzgün variant. Niyə görə parçlanma olmur? Burada ayaqlaşmaq ayaqlamaqla əlaqəli ola bilməz. Səbəbi nədir? ayaqlaşmaq uyğunlaşmaq deməkdir. Məsələn, zamanı ilə ayaqlaşmaq, demə ilə ayaqlaşmaq. Yəni ayaqlaşmaq uyğunlaşmaq. E, həmin halı özünü e, uyğun eləmək. Bu anlamı ifadə edir və ona görə ayaqlamaqla bu ayaqlaşmanın heç bir əlaqəsi yoxdur. Ayaqlanmaq olsaydı, ə, lan şəklisə olsaydı, o zaman bəli, ayaqlamaqla ayaqlanmanın əlaqəsi var. Amma ayaqlaşmaqda heç bir əlaqə yoxdur. Ayaqlaşmaq uyğunlaşmaq deməkdir. Ona görə düzgün cavab variantı olar. Burada bir dənə leksi şəklisi laşdır, yəni laş bütövdür. E, ayaq sözün köküdür. Bir dəqiqə. Deməli ayaq oldu kök, laş leksik şəkildə. Laş da birbaşa leksik olduğuna görə biz bilirik ki hər hansı bir növün, yəni məhsulun da, qaydışın da, qarşılığının da birgəlində laş deyən bir şəkilsi yoxdur. Ona görə oldu, məlum. Sonra Digər. 3-cü suala baxırıq. Dəyər ki, odlu-odlu sözünün fonetik xüsusiyyətlərindən biri düzgün verilməmişdi. Od-od. İndi baxırıq. Bunun tələffüzünə ilkiəncə diqqət eləmək lazımdır. Tələffüzü necə olur? Görə hələ yazmaq olacaq bura da. Aha oddu oddu Bu oldu tələffüzü. Oddu oddu. Tələffüz qaydasını artıq gördük biz. İndi bunun deyir ki, fonetik xüsusiyyətlərindən biri düzgün verilməyibdi. Tələffüzündə iki fərqli məqam var. Bəli. Gördük ki, e, burada l sonra samitlər dəyişib d oldu. E, düzgündür. Tərkibində 4 ingilterə samit var. Bəli. Dəylləri görürük burada 4 dənə də var, 4 də ingilterədir. Düzgündür. Encikli qoşa samit səsləri işlənmişdir. Bəli. Burada dəylləri görürük biz. Burada dəylləri var. Sonra, eee, sözdəki T samitinin cingiltli qarşılığı D samitidir. Bunu desə biz artıq. Biz ümumiyyətlə vurğu və ya heca desə E, o zaman e, yazışa baxırıq. Yoxsa bizdən soruşursa sözdə e, hər hansı bir samitin düşməsi, səsin dəyişməsi, yəni keyfiyyət, kəmiyyət fərqləni soruşursa, o zaman mütləq tələffüzə baxmalıyıq. E, Oddu deyir və e, burada biz T səsini görmürük, burada transkripsiyada verilib. Ümumiyyətlə T olmadığına görə, bu samit olmadığına görə yanlışdır. D variantıdır. Sözdə yalnız qan saitləri işlənmişdir. Baxırıq, bəli O da U da qon saytlardır. Bula düzgündür. Demə yanlış variantımız e, D variantı oldu. Növbəti sualın izahına baxaq. 4-dən başlayır. Aha. Bu elə düşdü ki, desən. Deyir ki, arfoqrafik cəhətdən düzgün yazılmamışdı. Eyni ilə bu sual bu il ee müəllimlər ibtidai məktəblər müəllimlərinin işə qəbulu imtahanında düşmüş sualdır. ee digər suallar da təbii ki, indi işlədikcə onları qeyd eləyəcəm. Digər suallar e, 2020-ci ildə qəbula düşmüş sualların oxşarlığı təşkil edir. Onun tipinə yaxınlıq təşkil edir, bənzərlik təşkil edir. Amma e, bu sual və növbəti imtahanlarda sizəcaqım bəzi suallar var ki, onlar sırf bu illəri e, 2020-ci ildə qəbula düşmüş suallardı. Biri də həmin suallardan biri də budur. Orfoqrafik cəhtdən düzgün yazılmamışdı. Əslində çox sadə sualdır. E, rahat sualdır. Bu bu il qəbələ düşmüşdü. Cəhdi orfoqrafik cəhtdən düzgün yazılmamışdı. Baxırıq. 5-ci. Biz bilirik ki, e, əgər rəqəmlər e, yəni ərəb rəqəmi ilə yazılarsa, miqdar sayıları ərəb rəqəmi ilə yazılarsa, o zaman ondan sonra gələn şəkilçilərdə bu inci, ıncı, inci, onuncu, yuncu şəkilçiləri zəcəzəcə kimi yazılır artırıldıqda. İncini birbaşa yazmaq olmaz. Bu artıq alfoqrafik cəhətin düzgün deyil. Biz burada görürük artıq 5-ci. Bu deməli yanlışdır. Birini götürürük. Sonra əgər rom rəqəmləri ilə yazılarsa miqdarsalar, rom rəqəmləri ilə ifadə olunarsa, o zaman ondan sonra heç bir şəkilçi işlənə bilməz. Ona görə bu da yanlışdır. Bunu da götürürük. 10-cu. E, Bura düzgündür. E, sıra sayının şəkilçisi e, qaldırış formada, C formasında artırılıb və bu düzgündür. Sonra, eee buna dəymirik. 12-ci. Yenə yəni də burada incini bir baş artırıblar. Yəni sıra sayının şəkilçisi bir baş artırılıb. Belə olmaz. Bura da təkcə C yazılmalı idi. Yanlışdır. Və 20-ci əsər bu düzgündür. Bunu qeyd elədim artıq. R üm rəqəm oldu da özündən sonra şəkilçi işlənməz. 3-cü də 5-ci də düzgündür. Amma burada ikinci şəkilçilərin birbaşa yazdıqlarına görə yanlış. Deməli 1-ci, 2-ci, 4-cü yanlış oldu. 1, 2 və 4. Düzgün cavab E variantı oldu. 5-ci sualın şərtinə baxırıq. Eyni köklü sözləri müəyyən edin deyir. Üzgün, üzüntü, üzgücü. Eyni köklü sözlər deyilsə, ümumiyyətlə eyni köklü sözlər barədə mən qeyd eləyim ki Eyni köklü sözlər mütləq leksik şəkilçili olmalıdır, bu birinci qaydadır. E, təkcə kök olarsa, digər sözləmə eyni köklü sayılabilməz. Qrammatik şəkilçili olarsa, yalnız qrammatik şəkilçili olarsa, eyni köklü ola bilməz qətiyyən. Daha sonra e, kökləri mütləq eyni tərkibsə olmalıdır. Və ondan sonra isə Kökləri eyni hissəsi olsa belə mənaları da eyni ifadəni verməlidir. Tutaq ki, köklər eynidir, amma mənaları müxtəlifdirsə köklərin. O zaman biz bunu yenə eyni köklü götürmürük. Eyni köklü olmaq üçün mütləq leksik şəkilsiz olmalı söz köklər eyni int hissəsi olmalı və həmin köklər eyni hissəsi olmaqla yanaşı eyni mənanı ifadə etməlidir. Bunlar bizim şərtlərimizdir. İndi baxırıq. Üzgün, üzüntü, üzgücü. Üzgün baxırıq ki, üzmək felindən yaranıb. İndi mən burada çox ürd oğlancə qeyd eləmirəm. Aləm qarışacaq. Üzmək felindən yaranıb üzgün. Üzmək artıq ə, burada ə, suda üzmək hərəkətleməy anlamında deyil. İncitmək anlamında. E, Yaranı, incitmə anlamını ifadə edir, belə deyim. Üzməkdən üzgün olubdur. Yəni hər hansı bir qəmli hadisədən ola bilər, hər hansı bir e, dərd və hadisədən ola bilər və s. Üzüntü bu da eyni anlamı ifadə edir. Üzməkdən, yəni həmin o qəmli hadisəni yaşamaqdan bunda üzüntü əmələ gəlir. Üzməkdən üzüntü. Baxırıqçı burada köklər e, üzmək qəm anlamını ifadə edir, dərd anlamını ifadə edir. Sonra üzgüçüyə baxırıq. Üzgüçdə diqqətlə baxaq. Burada üzmək feili artıq e, digərlərilə eyni anlamı ifadə eləmədi. Baxırıq ki, digər lənda üzgünlüyə, üzüntüdə üzmək, e, inditmək, yəni pis olmaq anlamında, dərdi, qəmli olmaq anlamındadır. Amma e, üzgüçüsü də üzmək felidir, yəni e, suda hərəkət etməkdir və bu da digərə nə eyni mənanı ifadə eləmədi. Köklər feldir. Amma fel olmaqla yanaşı biz baxmalıyıq ki, mənalar eynidir. Xeyr. Məna eyni olmadığına görə, üzgüçüsü sözü digərlərinə oxşar olmadığına görə kökü fel olsa da mənası tam fərqli oldu. Suda hərəkət eləməyidi və bu da digərənin eyni mənanı ifadə eləmədi. Deməli bu S va eyni köklü ola bilməz. Çıxdı bunu. Boyaq, e, boyat, boyaqçı. Baxırıq. E, ümumiyyətlə bu tipli eyni köklü sözlərdə bir də əsas məsələ nəyə ibarətdir? Şəkilçilərin funksiyasını bilmək. Hansı şəkilçi, hansı nitq hissəsindən, hansı nitq hissəsinə əməl gətirir? Belə deyim şəkilsinin funksiyasını nələri yaratdığını bilməliyik biz. Boyaq. Burada boyamaqdan boyağı, sınaqdan sınaq. Burada biz bu q şəkilsini görürük, ha, hə, mən də altdan görürəm şərhlərinə üzərinə yazsam alınmayacaq. Ona görə aşağıdan iz şərhlərinə çəkəcəm ki, bilinsin. Burada bu q şəkilsi var, leksi şəkilsi. Boyamaqdan boyağı, sınaqdan sınaq, feyllərdən isim düzəldir. Yəni bu şəklin funksiyası feldən isim düzəltməkdir. Deməli biz avtomatik nə bildik? Boya, sözün kökü boya oldu nə? Fəil oldu. Sonra boyat. Burada t şəkilçisini görürük yenə. Bu t şəkilçisi nədir? Boyamaqdan boyatmaq. Və ya xəbzəməkdən bəzətmək. E, Fəillərdən fəil yaradan şəkilçisidir. Bu t-nin də funksiyası odur. Və boya da sözün köküdür və fəildi bu da təbii ki dedim işarəni mən qoymayacam amma yenə aha Sonra yenə də boya boyamaqdan boyatmaq, boya oldu fel. Boyaqçıya baxırıq. Bu da eyni qaydayla artıq boyağı görürük biz burada. Boyamaqdan boyaq. Yenə də q şəkilçisinin funksiyasını artıq qeyd elədim. Feldən isim düzəltməkdir. Və deməli boya da yenə nədir? Feldir. Baxırıq ki, elə hər sözün kökü fel oldu. Və hərç üç... <coughs> köçdə eyni mənanı ifadə edir. Boyamaq yəni, rəngləmək anlamını ifadə edir. Hərçünün mənası eynidir, kökləri eynidir hissəsidir və eyni köklü sayılacaq. Düzgün cavab B variantıdır. Sonra sıxıntı, sıxlaşmaq, sıxılmaq. Bura baxırıq. Şəkilsinin funksiyasının burada əsas bizə lazımdır. ıntı bilirik feldən isim düzəldilir sıxmadan sıxındı. Avtomatik deyirik ki, sıxmaq feldir, çıxdı. Sıxlaş. ılaş e, şəkilçisinin funksiyası nədir? Adlardan fel düzəltmək. Adlardan fel düzəldirsə, avtomatik bilir ki, burada sıx sözü artıq fel ola bilməz. Sıx nə olacaq? Sıx sifəti olacaq və sıx sifətindən sıxlaşmaq feili yaranıbdı. Ona görə e, digərinə baxaq, sıxılmaq biz ı şəkilçisinin funksiyası nədir? Feildən fel düzəltmək yazılmaq, sıxılmaq. Yəni e, bura baxırıq artıq. İl şəkilçisinin funksiyası feildən fel düzəltməyidi və deməli sıx 100% feldir. Sıxmaqdan sıxılmaq. Sıxıntı da sıxılmaqda fel oldu kökləri, amma sıxlaşmağın kökü sifət oldu. Bu da laşlaşdandan biz bəlli elədik ki, hə bu şəkildə adlardan fel düzəldir, deməli bunun kökü fel ola bilməz. E, bu da o səbəbdən yeni köklü olmur. 2 dənə kökü fel olma söz var, amma sıxlaşmaq kökü sifətdir. Sonra güldan, gülcü, gülüşü görürük, gülüşmək e, bilirik ki, burada biz is şəkilçisini görürük, yəni gülməkdən gülüşmək feldən artıq burada e, feldən fel düzəldirdi. Gülmək, gülüşmək. Ona görə kökü feldir burada. Amma bura diqqət edirik biz. E, güldan. Güldən, güldan, yəni gül ismindən güldan isməyə düzəlibdi. Güldən gülsü, insanlaşı bildirən düzəltmə, isim düzəlibdi. E, Burdakı güllər isimdir, amma gülüşməldəki gülmək feldir. Çıxır ona görə. Düzgün düzül, düzlük. E, Bura da diqqət eləyirik. E, deməli, düzməkdən düzgün. Gın-gin-ğın gün gın, gın şəkilçisinin funksiyası nədir? Feldən sifət düzəltmək. Deməli, buranın kökü feldir, düzmək feldir. Düzməkdən düzgün. Şəkilçinin funksiyasını bilirik artıq. Düzül ə il ul ü şəkilçisinin funksiyasını dedim feldən. Fel Fayl düzəltməyidir. Düzməkdən düzülmək. Deməli burada düz feldir. Gəldik düzlük. L lik lü şəkilçisinin funksiyası nədir? Əsasən isim düzəldir, adlardan. Daha sonra sifət düzəldir. Bir də ki, bəzi zərlərin düzəlməsində iştirak edir. Yəni l lik lü şəkilçisi kimi funksiyalar bunlardır. Zərf düzəldir, isim düzəldir və sifət düzəldir belə. Nədən düzəldir? Adlardan düzəldir. Yəni feldən düzəltmir artıq. Biz də ondan bilirik ki, bu şəkilçi əgər düzlük ismini yaradıbsa, biz baxırıq ki, düzlük isim yaranıbdı və isim kimi lıqliklu şəkilçisinin vasitəsi işi nədir? Adlardan isim düzəltmək. Deməli, düz sifətdir. Düzün həmçinin e bədədimə işarəni yenə yəni deyirəm. Ə, e, xırdo olduğuna görə yaxşı düzgün qoya bilmirəm, üzrəsin. Bu da eyni köklü olmayacaq və düzlüyün kökü düz. Səhrə anlamında da götürmək olar. Düz sifət kimi də eyni anlamı verəcək, daha doğrusu müxtəlif anlamlar verəcək. E, mənim fikrim işarədə qaldı. Düz biri var, e, sifət anlamında bir var amma düz səhra çöl anlamında. Bu da artıq uyğun gəlmir. Digərlərin kökü çünki fel idi, çıxdı. Bu suan üstündə çox danışdım. 6-ya gəlirik. Mürəkkəb addlardan birinin yazılışı düzgün deyil, aha. Mən qeydlər çox eləyəcəm. Yəni hər suan üzərində ola bilər çox danışım, videonun vaxtı uzun olsun, yorucu gəlsin, amma ki mən qeydlərə çalışıram ki, çoxlaya eləyim ə baxaq. Binin yazılışı deyər düzgün deyil. Məmməna xatının türbəsi bu qalsın. Bununla bağlı danışacam. Azərbaycan Respublikasının Nazirlər Kabineti. Nazirlər Kabineti deyər, artıq bu bu sözdə, yəni bu qurum adını bildirir. Bu sözün hər bir bu mürəkkəb addır. Hər bir sözün ilk hərfi böyük yazılır. Bu düzğündür. Baxırıq, hər bir sözün ilk hərfi böyük yazılıb düzgündür. Ümumiyyətlə qurum adı, təşkilat adı Sonra rayon şəhər idarəçiliyində olan orqanların adlarıdır. Onların həmçinin hər birisinin adı böyük yazılır. Sonra tərkibində gün sözü olan bütün mürəkkəb adlardır. O adların hər birində sözlərin ilk hərfi böyük yazılır. Universitet adları da eyni qaydədə hər bir sözün ilk hərfi böyük yazılır. Amma bir də məsələn yadda saxlamaq lazımdır ki, köməkçi sözlərdə məsələn adına, adı, üzrədi vəsairə kimi köməkçi sözlərdə bu sözlər kiçik yazılır. Köməkçi sözlər heç vaxt böyük yazılmaz. Belə. Qeyd edənlərim amma bu təşkilat qurub, agentlik və s. nazirlik adlarıdır, bunlar böyük yazılır. Sonra Azərbaycan Respublikasının xalq şairi buna bu da təbii ki düzgündür. Niyə görə düzgündür? Bəs Fəxrə adlarda yalnız Fəxrə adın Birinci sözü böyük yazılır. Azərbaycan Respublikasını təbii ki, e, aydın məsələ, mən bunu niyə görə qeyd eləyirəm? Çünki fəxr adı hissəsi haradır? Xaq şəri hissəsidir. Biz artıq Azərbaycan Respublikasında bilirik ki, mütləq Azərbaycan da Respublikasında böyük yazılmalıdır. Fəxr adı hissəsində nəyə diqqət etmək lazımdır? Fəxr adı hissəsində yalnız birinci sözün ilk hərfi böyük yazılır. Burda baxırıq ki, fəxr adı hissəsidir, Azərbaycan Respublikasını bildik. Bu fəxr adı deyil. E, Fəxr adı hissəsi gəldik, xax şairi. Fəxr adı yadda saxlaq ki, həmişə ilk gələn söz böyük yazılır, qalanları kiçik. Xax şairi x h samiti böyük yazıb şairi kiçik, düzgün deməli. O,sun Azərbaycan Respublikasının əməkdar incəsənət xadimi. Burda necə olacaq? Azərbaycan Respublikası təbii ki böyük. Fəxr adı hissəsi hansıdır? Əməkdar incəsənət xadimi. Fəxr adı hissəsində yenə birinci sözün, yəni əməkdar sözünün ilk hərfi böyük yazılacaq, incəsənət də xadimi də kiçik yazılacaq. Belə, fəxr adlarında yalnız birinci sözün ilk hərfi böyük yazılır. Hə, bir də onu qeyd edim. Azərbaycan milli qəhrəmanı bu ad, bu mürəkkəbatda hər bir sözün ilk hərfi böyük yazılır. Bunu yadda saxlamaq lazımdır. Azərbaycan milli qəhrəmanı. Hər sözün ilk hərfi böyük yazılır. Bu da bir qayd, hətta saxlamaq lazımdır. Daha sonra Şeyx Nəsrullah. Düzgündür. İndi bununla bağlı indi Məmməna xatun ə e, mürəkkəb adınə bağlı danışanda qeyd eləyəcəm. 7 gözəl baleti. Aha. Baletdir, operadır, qəzetdir, jurnaldır, əsərdir, mağazadır, kafedir, mehmanxanadır və s. rətipli adlar dırnaq içərisində yazılır. Və yazılarkən yalnız birinci sözün ilk hərfi böyük yazılır, digərləri kiçik yazılır. Baxırıq ki, 7 gözəl, bəli, əsər adıdır, balet adıdır, dırnaq içərisində yazılıb, balet isə kənarda kiçik hərflə yazılıb, düzgündür burada gözəli sözündə gözəl sözün böyünə yazılırlar, o da yanlış olardı. Yalnız birinci gələn böy yazılır. Düzgündür. Aha, gəldik Məhəmmədə Xatun türbəsinə. Deməli, şeyx, xatun, bəy, xanım, bəyim, şah, ağa, səyid, mirzə vəsairə tipli vəzifə titul bildirən sözlər birinci gələrsə böy yazılacaq həmişə. Əgər birinci gəlmirsə, deməli mütləq kiçik si yazılmalıdır bu da bir qayda. Bura baxırıq ki, e, deməli Şeyx Nəsrullahda Şeyx birinci gəlib. Böy yazılıb, düz gündür. Hər birinci gəlmirsə bu sadə addı varam. Hər birisi kiçik yazılacaq. Birinci gəlmirsə kiçik yazılacaq. Bu yadda qalsın. Möminə xatun türbəsi. Xatun birinci gəlməyə bax, ortada gəlibdi. Ona görə mütləq kiçiklə yazılmalıdır bu. Nə kiçik xatun olmalı idi. Mən kiçiklə yazdım, yazılan da böyük oldu. He, yox qramını, aha. E, bu xatun e, hissəsi kiçiklə yazılmalı idi, Məmməna böyükdə yazılmalı idi. Məmməna xatun türbəsi. Bitdi. Bu qədər. Ona görə bu yanlışdır. Təkcə burada Məmməna sözü böyük olmalı idi. Yanlış ancağımız A variantı oldu. 7-ci sualın şərtinə baxırıq. Mürəkkəb cümlə seçindir. Mürəkkəb cümlələrin seçək. E, mürəkkəb cümlələr ümumiyyətlə bilirik ki, 2 e, qrammatik əsaslı olan cümlələrdir. Yəhənsiz xəbəri sadə cümlələrlə qarışdırmaq olmaz. Onu çox axtardım, amma tapa bilmədim. Axtardım xəbərimiz. Kim? Mən axtardım. Tapa bilmədim. Kim? Yenə mən. Axtaran da mənəm, tapa bilməyən də mənəm. Onu çox axtardım, axtardım kim mən, tapa bilmədim kim mən. Axtaran da mənəm, tapa bilməyən də mənəm. Baxırıq indi. Feellər Ya yəni, xəbərlər daha doğrusu. Nəyə tab edib bir dənə mübtədiya. Axtardım mən, tapa bilmədim mən. Əgər 2 dənə həmzis xəbər bir dənə mübtədiya tabid isə, o zaman bu sadə cümlə sayılır və çıxırıq bunu. Aha, sadə cümlə bizdən mürəkkəbi soruşur. E, i̇ş haqqında ona yazdım, ancaq oxumadı. İndi biz xəbərlərə baxırıq. Yazdım. Kim? Mən yazdım. Yazılan mübtədası məndir kasəvürdə təbii ki, burada yoxdur. Ancaq oxumadı. Oxumadı kim? O. Artıq burada oxumadı ki, mən deyə bilmərəm. Mən oxumadı olmaz çünki. Oxumadı kim? O. Baxırıq ki, mübtədalar fərəlidir artıq. Deyir ki, işi haqqında ona yazdım. Yazan kimdir? Mənəm. Eee, yazan mənəm. Bura qeyd edim. Mən. E, oxumadı. Ancaq oxumadı. Kim oxumadı? O. Ya burada da artıq o olmayıdı. Ancaq o oxumadı. Baxdıq ki, mübtəda e, mübtədalər fərqlidir. Hər bir xəbərin öz qrammatik, yəni iki qrammatik əsaslı e, mürəkkəb cümlədir artıq bu. Hər xəbərin öz mübtədası var. Yazdım kim mən, oxumadı kim o. Hər xəbərin də öz mübtədası varsa, təbii ki, bu artıq oldu mürəkkəb cümlə. Düzgün cavab ya da B variantı oldu. Digər variantlara baxaq. O bir çoxunu o bir çox oyunu qazandı və sevincinin hər kəsə bölüşdürdü. Qazandı kim? O. Sevincinin hər kəsə bölüşdürdü. Bölüşən kimdir? Yen odur. Deməli, sevincin bölüşən də e, odur, qazanan da odur. Bir dənə mübtəda diyə təb edirik, iki dənə həmz hiss xəbərlər və sadə cümlə çıxır. Qardaşı onu çağırdı, o anlara bir-bir dedi. Deyən kimdir? qardaşıdır. Çağıran kimdir? Yenə qardaşı. Çağırdı kim? Qardaşı. Dedi, kim qardaş? Hər ki hərəkət eləyən, hər ki xəbərin mübtədası nə oldu? Qardaş oldu. Bu da sadədir, həmzə xəbəri, sadə cümlə. O həm sevinirdi, həm də kədərlənirdi. Sevinən kimdir? Odur. Kədərlənən kimdir? Yenə odur. Hər iki xəbərə baxırıq, hər iki xəbərin bir dənə mübtədası oldu. Hər iki xəbərin də bir mübtədası varsa, həmzə xəbəri sadə cümlə sayılır. Çıxırıq bunda. Belə. Tema düzgün cavabı qeyd elədim, B variantı daha sonra 8-ci sualın izahına baxaq. Deyir ki, verilmiş sözlərdən biri quruluşuna görə digərlərindən fərqlənir kuruluşuna görə fərqli olan sözü tapmalıyıq. Yamaq, yeməməkdən yamaq. Yeməməkdən yamaq. Təbii ki, bu e, düzəltmə isimdir, yəni düzəltmə sözdür. Çığırtdı. Çığırmaq felindən çığırtdı düzəltmə sözdür. Sağalmaq. Sağ, Sağ e, aha sağ sifətindən sağalmaq felə düzərmişdi. Yəni artıq maq burada qrammatikdir. Aha. Sağdan sağalmaq. Deməli, bu da düzəltmə oldu. Sonra pusquya baxırıq. Pusmaqdan, yəni izləməkdən pusmaq əslində güdmək e, mənasını ifadə edir. Yəni pusmaqdan pusqu. Bu da isimdir, həm də düzəltmə isimdir. Baxırıq ki, Ə e, quruluşuna görə A, B, C və E variantındakı sözlə düzəltmə oldu. Saralmaq. Saralmaq özü ilə sarad özü kökdür. Maq də heç bu qrammatikdir. Aha. Saralmaq kökdür və niyə görə kökdür? Bu niyə görə biz bunu e, sifətdən düzəlmiş fel kimi götürmürük? Çünki biz bildiyimiz sifət sarı sifətidir. Əgər e, sözün kökü leksi şəkilsi qəbul edərkən dəyişirsə, öz formasından çıxırsa kənara, o zaman biz onu düzəltmə kimi götürə bilmərik. Məsələn, dünyəvi sözü və yaxud kimyəvi söz. Normalda kimyadi söz, amma biz onu kimyəvi kimi bizə verilirsə, biz bunu sadə götürürük. Niyəy görə? Kök əgər leksik şəkilçi qəbul edərkən dəyişirsə, o zaman o həmin sözü biz sadə götürürük artıq. Çünki kök olduğu kimi qalmalıdır və qoşulan leksik şəkilçi də ona uyğun qoşulmalıdır. Əgər kökü dəyişirsə, bu sadə sayılır. Sarı bildiyimiz feldir. Ə daha doğrusu, sarı bildiyimiz sifətdir, rəng bildirən sifətdir. Və sarı sifətinin artırılan şəkilçisi də ə, həmin sarını dəyişməməlidir. Burada saralmaqdır və bunu da təbii ki, deməli sadədir. Yadda saxlamaq lazımdır. Leksik şəkilçi kökü dəyişə bilməz. Dəyişsə həmin söz sadədir. Məsələ çəkdim kimyavidir, xalqidir, dünyavidir. Bunlarda eyni bu sözlər ailəsindəndir, sadə sayılır. Belə cavab oldu. D variantı. düzgün cavab belə. Sonra 9-a gəlirik. Hansı cümlədə mürəkkəb fel işlənmişdir? Aha, mürəkkəb felin işləndiyi cümlədən soruşur bizdən. A-ya baxırıq. Nəhayət uzun müddətdən sonra dostunu görə bildi. Aha, bura diqqətlə baxırıq. E, görə bildi. Bu sözə diqqətlə baxaq. Yəni həm də xəbərdir. Biz burada bildini ayrı götürə bilmərik. Aydın məsələ, bildin, hə, görə bildi, belə demə olmaz. Görə bildi birlikdə götürülür. Və nəyə nə, diqqət eləyirik? E, qaydan deyirəm, e, bildi sözü ümumiyyətlə bu bilmək şeili e, yönlü hallı sözə qoşulan zaman, yönlü halda olan sözə qoşulan zaman onunla birlikdə mü, mürəkkəb feil kimi götürülür. E, yenə təkrər qayd eləyirəm. Yönlük hala qoşulan zaman bu bilmək feili birgə mürəkkəb feil götürülür. Burada baxırıq ki, özünə və yönlük hallı sözə qoşulub görə bilmək və bilməyi də gördüyüsə deyirik ha, burada artıq bilmək vardı, özünə tez əvvələ baxırıq. Yönlük hallı söz vardı və deməli görə bilmək birlikdə götürülür və mürəkkəb feil sayılır. Düzgün cavab A variantı. O o da bu günkü tədbirdə azmaz danışdı. Azmaz zərfdir. Bu zərf çıxdı. Sonra ee başqa baxırıq. Bugünkünə baxırıq. Bugünkü hansı bu sifətdir? Yəni bunda götürmək olmaz. Mürəkkəb fel soruşur çünki bizdən artıq düzgün cavab tapmışıq. Sadəcə baxıram yenə izah edim. Hər bir variantın izahını verim. Sadəcə ödənişləri bir az mürəkkəbləşmişdi. Ümumiyyətlə burada mürəkkəb söz yoxdur yəni mürəkkəb fel yoxdur, daha doğrusu. Yəni burada bir azı görürük, bu heç. Yəni mürəkkəb fel yoxdur burada. Sonra otağın bir tərəfinə qalaq-qalaq odun yığılmışdı, qalaq-qalaq. Bunu artıq e, sifətdir, götürmürük. Yəni mürəkkəb e, sifətdir, mürəkkəb fel deyil. Həmin hadisədən sonra birdən qaça-qaç başladı. E, qaça-qaç da təbii ki, bilirik ki, a sizin köməyi ilə yaranmış mürəkkəb isimdir. Çıxdı. Düzgün cavab A variantı oldu. Ona baxırıq. Görüm 11 də var. Aha, indi 11-i. Yox, 11 o bir səhifədədir. 10-sualda deyir. Natiq müəllim sinifə girəndə şagirddə Arifi bi kef gördü. Cümləsinin sintaktik təhlili uyğundur. Arcılığı gözlənir. Baxaq. E, deməli gördü xəbər Ne etti, gördü? Kim gördü? Natiq müəllim müptada oldu. Necə gördü? Bir gördü. Zərfli. Kimi gördü bir çöf? Arifi. Yani kimi bir kef Arifi oldu tamamlı. Tamamlık oldu. Hansı Arifi gördü bir çöf? Şagirdə Arifi təyin oldu. Nə zaman sinifə girəndə gördü. Sinifə girəndə birlikdə zərflik götürürük. Niyə görə zərflik götürdüyü bunu? Çünki feeli bağlama tərkibidir. Burada andən dən görüy biz. Yəni feeli bağlamanın şəklisini görük və feeli bağlama tərkibidir. Cümlə üzvü kimi də zərflik oldu. Deməli gördü. Təhlilinə baxaq arıcılıqla. Birinci gəlir mübtəda, natiq müəllim Hə bir də onu da deyim, e, bura təhlil zamanı müəllimlə natiqi parçalamaq olmaz. Yəni e, gördü ki, müəllim, hansı müəllim, natiq müəllim belə demək olmaz. Bu artıq təhlili düzgün olmaz. Ona görə götürürük. Gördü ki, natiq müəllim mübtəda, daha sonra gəldi zərflik, daha sonra e, təyin, tamamlıq. Mübtəda, zərflik, təyin, tamamlıq sonra zərflik, sonra xəbər. E, buna uyğun gəldi E variantı. Düzgün cavab oldu E variantı. Növbəti səhifəyə baxırıq. E, deməli, 11-in sualın şərtində deyir: Hansı cümlədə ki, köməslik hissəsindən sonra vergül işlənməsi düzgündür? Aha. Deməli, bu sualın izahına keçməzdən əvvəl onu qeyd eləyim ki, köməslik hissələri ilə bağlı bu tipli suallar deməli ki, hər il ibtidai müəllimlərin işə qəbuluna düşür. E, Bu sualda yenilən həmin suallara, bənzər sualdır, oxşar sualdır. Ondan və ondan əvvəl qeyd edim ki, növbəti qəbul tədbir sınaq imtahanlarında 2020-ci ildə ev təhsili müəllimlərinin şəqabəli imtahanına düşmüş köməksiz hissələri olduğu kimi şərtilə bir yerdə növbəti qəbul tədbir sınaq imtahanlarında istifadə eləyəcək. Belə. İndi sualımızın izahına baxaq. Çünki bilirik ki, həm ədad kimi işlənə bilər, həm də bağlayıcı kimi işlənə bilər. Bağlayıcı kimi olduqda, yəni Aydınlaşdırma bağlayıcısı olduqda özündən sonra ki-dən e, sonra vergül işlənir. Amma ədət olduqda e, sual ədəti kimi işlənir. Birdəki güvətləndirici ədət kimi işlənə bilər. Ki, o zaman özündən sonra vergül olmaz. Ümumiyyətlə ədət olduqda vergül işlənmir. Yalnız aydınlaşdırma bağlayıcısı olduqda özündən sonra vergül olmalıdır. Bəs yaxşı, biz necə bilərik ki, e, harda aydınlaşdırma bağlayıcısı, harda ədət? Onu bilmək üçün indi variantları oxuya-oxuya qeydlər eləyəcəm. Deməli A variantında deyir: Mən ki bu işdən bi xəbər idim. İndi buradakinin biz ədəd yoxsa bağlayıcı olduğunu hardan bilirik? Qaydanı deyirəm, deməli 2-dən əvvəl əgər adlar gələrsə, adlar dedikdə isim, sifət, əvəzli, sayı və s. nəzərdə tutulur. Deməli 2-dən əvvəl adlar gəldikdə 2 deməli olacaq ədəd. Ki-dən əvvəl bitmiş fikir gəldikdə, o zaman ki olacaq bağlayıcı və özündən sonra vergül işlənməlidir. Fikirlər daha çox ki əvdatları daha çox mən, sən, o bu tipli əvəzliklərlə işlənir və təbii ki, digər adlarla. Adlardan sonra gəlsə ki-ni, atırır ədata. Yoxsa bitmiş fikirdən sonra gəldisə, o zaman bağlayıcı götürülür. İndi baxırıq. Mən ki bu işdən bir xəbər idim. Mən əvəzliyindən sonra gəlib, mən sən o bunlardan sonra görsə avtomatik addat atır qadətə. Ədət çıxdı. Bulud ki günəş kimi işıq saçmır. K-dən əvvələ baxırıq biz. K-dən əvvəl nə var? A var, bulud ismi. Bitmiş fikri yoxdur ki, yox. Deməli bu da oldu, ədət çıxdı. Sonra e, C qalsın, D-yə, E-yə baxaq. O ki dərslərində yaxşı e, dərslərində yaxşı qiymətlər alırdı. K-ni görürük burada. K-dən əvvəl O-ya baxırıq o var. Deməli bunu da götürə bilmərik. Sonra e, gündüz ki hər kəs iş başında olur. 2-dən əvvəl nə görürük biz? Gündüz sözünü görürük və gündüz də addır. Deməli o ki də, gündüz ki də kiilərdən əvvəl gələnlər addlardır. Yəni biri əvəzlik idi, biri isimdi. E, ona görə deməli bunlar da ədat olacaq. çıxdı. Necəyə baxırıq? Unutma ki dostlar gündə tanırlar. Unutma burada artıq bitmiş fikir oldu. Unutma kim sən. Sən unutma bitmiş fikir oldu ayrılıq da. Və bitmiş fikrdən sonra ki gəldi. Deməli bu ki bağlayıcıdır və özündən sonra vergün işlənməsi düzgündür. Anlat ki unutma ki bu tipli olanda yəni anlat sözü özü də birbaşa bitmiş fikri anlat kim sən. Və ya unutma kim sən. Burada artıq bilirik ki bitmiş fikir vardı və bitmiş fikirdən də sonra gəlirsə olur e, bağlayıcı. C variantı düzgün variantdır. Daha sonra keçirik növbəti suala. Nümunədə hansı durğu işarələri buraxılmışdır deyir. E, nümunəni oxuyuruq. Arzılığı gözləndir. Aha, arzılığa çox diqqətliəmək lazımdır. O dostlarından həvəslə soruşdu. Necədir? Yazdığı məsələsizcə bənlənəcəkmi? Hansı durğu işarələri buraxılıb indi əvvəldən baxaq. Soruşdu, kim o? O-dan sonra vergül olmalımdı. Mən aşağıda qeyd edəcəm bir-bir vergülümüz oldu. Çünki o şəxs əvəzliyi rolundadır və özündən sonra isim gəlibdi. Ona görə vergül olmalımdı. Soruşdu. Qoşa nöqtə. Bizim Məlifin deməli Nitqi dey, müəllifin sözləri. Qoşa nöqtə. Soruşdu. Qoşa nöqtə və başlayır vasitəsindən. E, necədir? Yazdığım məsələsizcə bəyəniləcəkmi? Vasitəsiz nitq müəllifin sözündən həmən sonra yazıldığına görə dırnaqlar açılır. Necədir? Virgül, çünki sualın davamı var. Ona görə burada sual işarəsi yox, bir vergül qoyuruq. Necədir? Virgül. Yazdığım əsər sizcə. Sizcə nədir burada? Fikrin mənbəyini bildirən modozdur. Yəni kəmasiz nitq hissəsimiz hər iki tərəfindən vergül qoyuldu sizcə bəyənəcəkmi sual, sual verir çünki. Daha sonra dırnaqları bağlayırıq, dırnaqdır. Bir də məqama diqqətli olmaq lazımdır. Arzlıığı gözləndiyirsə biz nəyə diqqətliyik? Həmişə bu tipli suallarda adətən belə də verirlər variantlarda. Məsələn, ilə C variantına baxaq. Verilib ki, vergül qoşa nöqtə dırnaq vergül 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 dırnaq sual işarəsi. Baxın, burada dırnağı sual işarəsindən əvvəl yazıblar onda götürdüyü idarəti məsələn baxırıq saylarda bəli salır eyni gəlir amma düzgün deyil bunu götürməyimiz çünki ardıcıllığı gözləyəndir bizdən bu artıq ardıcıllığı deyil çünki sual işarəsidir nida işarəsidir bunlar üç nöqtədir hərçinin bunlar dırnaqdan əvvəl qoymalıdır vergül də nöqtə də bunlar dırnaqdan sonra qoyulur deməli dırnaqdan əvvəl qoyulan işarələrimiz sualdır nidadır üç nöqtədir ona görə bulara diqqətli olmaq lazımdır sual işarəsi də deməli dırnaqdan əvvəl olacaq və indi baxırıq birinci vergül oldu o ondan sonra vergül, sonra qoşa nöqtə. Sonra dırnaqlar açıldı. Necədir, vergül. Yazdığım məsəl sitçə iki tərəfindən də vergül bəyan ediləcəyimi, sual dırnaqlar bağlandı. Vergül, qoşa nöqtə, dırnaq, vergül, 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 sual işarəsi, dırnaq. D variantı düzgün cavab oldu. Daha sonra 13-cü sualın şərtinə baxaq. 10-cu sualda, 13-cü sualda görək nədir, aha. Deyir ki, birinci oxuyaq şeiri, daha sonra şeirlə bağlı fikirlərə baxaq. Bir-birinə bənzəsə də yol baş yel başqadır, külək başqa. Ətri də xoş, rəngi də xoş, gül başqadır, çiçək başqa. Hər də ki yoxuş bilmə gəl, hər mey mey xoş bilmə gəl, hər səni quş bilmə gəl, quş başqadır, büzəy başqa fasəsi ilə bağlı deyir verilmiş fikirlərdən biri düzgün deyil. Nümunədə işlənmiş gəl feli ədatlı amoniyni təşkil edir. Baxaq nümunəyə görək hələ buradakı gəllər. Feldir yoxsa ədatdır? Çünki deyir burada gəl feli var və ədat mənanı təşkil edir. Diqqətlə baxırıq. Bu cümlələrdə ümumiyyətlə bu misralarda inversiya var. Deyir ki, gəl hərdi ki yoxuş bilmə, gəl hər meyməyə xoş bilmə, gəl hər usanı quş bilmə. Burada gəl əmr ədatı olur artıq. Yəni ədat kimi olur. Əslində burada gəl feili yoxdur. E, həmçinin gəl feili olsaydı, həm sual vermək olar, biliriki əsasən qəssəsi olduqda sual vermək olur və sualı verdikdən sonra cümlənin mənaı olmadı, misradın mənaı olmalıdı. Ondan da əlavə gəldiyi də çağırmır onu. Yəni hərəkət yoxdur burada. E, öz yanına çağırmır, çağırmadığı üçün, sonra suala cavab vermədiyi üçün biz biliriki bu köməyin qəssəsidir və ədatdır. Gəl oldu əmr ədatı. Oğurlar burada fel yoxdur. Belə yanlış cavab A variantı olacaq. Əgər yazılsaydı gəl ədatı omonim e, felin omonimliyi təşkil edir. O zaman düz olardı. Amma burada deyir gəl felidir. Nümunəyə də baxırıq, gəl feli yoxdur. Gəl ədattır burada. Həmişə belə diqqətli olmaq lazımdır. İnversiya biraz ola bilər, çaşdıra bilsin. Daha sonra digər variantlara baxırıq. Nümunənin birinci misrasında ədət, 3-cü misrasında bağlayıcı işlənmişdi bir-birinə bənzəsə də, bəli, sağ üstə gəlsə də da bu ədadtdır. Sonra 3-cü misrasında bağlayıcıdir, bəli. Ətri də xoş, rəngi də xoş. Burda dələr iştirak bağlayıcılardır. Sonra düzgün deyən yani bu. Nümunədə qoşma ilə omonim təşkil edən söz işlənmişdir. Başqanı görürük, bəli. Başqan nədir? Qoşma ilə omonimi təşkil edir, təbii ki bilirik ki başqa fərqləndirmə qoşması və çıxışlı halı qoşulur. Deməli amoniy təşkil edir. Başqa çünki həm sifət ola bilər, sifət kimi işlənə bilər, həm də qoşma kimi işlənə bilər. Daha sonra. Burada da başqa sifət kimi işlənib. Gül başqadır, çay başqa sifət anlamında işlənir və qoşma ilə amoniy təşkil edir. Şeir parçasında isimləşmiş təsriflənən mənfiil var. Təsriflənən mənfiilər hansılardır? Təsriflənən mənfiilərimiz Feli sifət feili bağlamanın məsələdir. Baxaq indi. Hər uçanı quş bilmə gəldir. Hər uçanı. Baxırıq ki, feili sifət isimləşibdi. İsimləşərkən də bilirik ki, nitq hissələri hər hansı digər nitq hissələri isimləşərkən ismin sualına mütləq cavab verməli, ismin cəm, mənsubiyyət halı şəkilçisini qəbul etməlidir. O zaman isimləşmiş olar. Və baxırıq ki, təsirlik halın şəkilçisini qəbul edib isimləşibdi. Düzdür? 4-cü misrada işlənmiş hər bir sözün amonim tayı var. 4-cü misrada baxırıq. Gül var. Başqa nəsə artıq amonim tayıdır. Gül, gülməy var, bir də ki gül çiçək anlamında var. Çiçəyin özü elə. Biri var çiçək e, gül anlamında, biri var yəni bitki anlamında, biri var amma xəstəlik anlamında. Çiçək xəstəliyi. Bunlar da artıq amonimdir. Düzgündür. Hər bir sözün amonim tayı var. Bu da düzgündür. Aha, sonra keçirik. 14-ə baxırıq. Passı variantda qaytarış növdə olan fel verilmişdirdir. Qaytarış növünün şəkilçiləri hansılar idi? ı idi, ın idi, ü şəkilçilərinin vasitəsilə yaranır qaytarış növ və hərəkət subyektin özlərində icra olunur. A-ya baxırıq, deyir ki, müəllimin dediklərindən sonra uşağın gözləri sulandı. Aha. Burada sulandıya diqqət eləyək. Bəs bu sulandı qaytarış növdə olar, yoxsa yox? İndi deyə bilərik ki, bəli, uşağın gözləri sulanır, öz özünə sulanır. Yəni subyektin özlərində icra olunur. Yəni bu qayda şöydə. Amma bu düzgün yanaşma olmaz artıq. Niyə görə? Çünki biz burada lan şəkilçisini parçalaya bilmərik. Lan şəkilçisi birlikdə götürüləcək. Bunun səbəbi nə deməkdir? Sulamaqla sulanmağın əlaqəsi burada məna bağlılığı yoxdur. Çünki uşağın gözü sulanırsa, s su yaranır öz-özünə. Ondan sonra sulanır. Artıq sulamaqla sulanmaq kimi yarana bilməz. Çünki sulamağı kimsə tərəfindən olur. Məsələn, bağa sulamaq kimi. Bağı suladım, sulamaqdan sulanmaq. Amma Gözün sulanmağında artıq e, kimsə tərəfindən olmur iş. Öz-özünə sulanır və burada land leksik şəkilçisini e, parçlamaq olmaz. Land e, birlikdə bir leksi şəkilçisi kimi götürülür və bilirik ki, qayıdış növündə land şəkilçisi yoxdur. Deməli bu qayıdış növ ola bilməz. Məlum nə oldu? Çıxdı. Daha sonra Yəni hər e, hərəkət təqdi Hər e, subyektin özlərində icra olunan hərəkəti biz qadiş növkümü götürə bilmərik. Məniyə çox diqqət etmək lazımdır. Şəkilçilərə həmsin, şəkilçiyə diqqət etmək lazımdır, məna bağlılığına diqqət etmək lazımdır. Həmin gün səhərə kimi yağış yağdı. Burada yağdığını görürük biz burada. Yağdı, bəli, yağış özü yağır amma ki, e, ibc burada ıl nədəki ın şəkilçisini görmürük. Yəni qadiş növ şəkilçisi yoxdur burada. Çıxdı deməli. Tədbirlə əlaqədar bütün otaqlar bəzənmişdi. Otaqlar bəzənmişdi. E, Otaqları bəzəyən kimsə tərəfindən bəzənmiş otaq. Otaq öz-özünə bəzənməz. E, ona görə bu da oldu məçul növ. Çıxır bu? Yəni otaqlar kimsə tərəfindən bəzənibdi. Çıxdı. Artıq duman çəkilir, günəş çıxırdı. Günəş çıxırdı. E, bu sadə feldir və məlum növdür. Amma duman çəkilərə diqqətlə baxaq. Duman çəkilir. Çəkmək sözünün köküdür. Bura da il şəkilçisini görürük. Yəni bura da leksik şəkilsiz düz şəkilsinə işarə eləmək olmaz. Ona görə geri çəkim bunu. Aha. İl burada leksik şəkilçisidir. Çəkməkdən çəkilmək və duman da özü çəkildi. Yəni hərəkət subyektin özlərində icra olunur. Buna görə çəkilir oldu qaydış növdə. Həm şəkilçisi var qaydış növün, həm də mənasardan hərəkət subyektin özlərində icra olundu. Düzgün cavabımız B variantı olacaq. Sonra E-yə baxırıq. Parkın ətrafına hasar çəkildi. Hasarı çəkən kimsə çəkir. Kimsə tərəfindən çəkilir və bu da məsul növ oldu. 15-ə baxırıq. Sinonim frazeoloji birləşmələri göstərin. Ümumiyyətlə frazeoloji birləşmələrdə sinonim, amonim, antonim tayı taparkən, tapan zaman mütləq həmin tayların da frazeoloji birləşmə olması vacibdir. Əgər sinonim hər hansı bir birləşmənin e, tayı kimi adi bir söz gətirsək, o artıq düzgün olmaz. Frazeoloji birləşmənin tayı da həm sinonim, həm antonim, həm onun. Tayı da olacaq frazeoloji birləşmə. Bu mütləqdir. Baxırıq indi. Hoşu gəlmək, bəyənmək. Hoşu gəlmək, bəyənmək deməkdir, bəli. Am biz bunu sinonim kimi götürə bilmərik. Bunu artıq qeyd elədim. Mütləqdir ki, sinonim tay frazeoloji birləşmə olsun. Çıxdıq. Bu bəyənmək adi sözdür. Qlığına girməyə, qəlbinə yol tapmaq. İndi düzgün cavabımız B variantı olacaq. Digər variantlara da baxarıq. Qılğına girmək, qəlbinə yol tapmaq, yəni onun könlünü almaq, könlünü fətləmək anlamına gəlir. Hər ikisi sinonimdir və hər ikisi sinonim frazeoloji birləşmədir. Yəni frazeoloji məcazi məna aldı belə deyim. Sonra ağzına sualub oturmaq, dilotu yemək. Ağzına sualub oturmaqla dilotu yemək antonimidir. Çıxırıq bunu da çünki biri sakit olmaqdır, biri amma danışmaqdır, çox danışmaqdır. Antonimdir. Ürəyi yanmaq, ürəyinə yatmaq. Bunlar tam başqa anlamlardır. Yəni ürəyi yanmaq ola bilər e, susmaq anlamında olsun, ola bilər hər hansı bir hadisədən e, pis vəziyyətə düşmək anlamında olsun. Ürəyinə yatmaq bəyənmək anlamında, xoşlamaq anlamında işlənir. Bunlar bir-birindən sinonimli yoxdur. Ürəyinə xal düşmək, ürəyi yanmaq, bu da eyni qaydından izah etdim artıq. Ürəyinə xal düşmək şübhələnmək deməkdir. Ürəyi yanmaq amma e məana təylərin izahını verdim. Heç bir əlaqəsi yoxdur. Düzgün cavab oldu B variantı. Növbəti 6-cı suala baxırıq. Hansı söz birləşmələrinin birinci tərəfinin son səmi cingildili tərəfsi olunur? Aha, deməli bu sualda bu illəri 2020-ci ildə EFTAz müəllimlərin işə qəbuluna düşmüş sualdır. E, sadəcə e, burada birləşmələrdən hər hansı biri dəyişdirilmiş ola bilər. E, deməli İndi baxaq bu sözlərimizə, çiçəy atırı. Hətiri. Çiçəy atırında bilir ki, sözün sonu K samiti ilə bitərsə, özündən sonra S ilə başlayan söz, S ilə başlayan şəkilçi gəldikdə K samiti Y kimi tələffüz olunur. Hansı Y kimi? E, Təkcə qarşısını qeyd eləyirəm, cingiltli Y kimi. Yəni qalın Y kimi tələffüz olunur. Daha sonra, yəni bunu götürürük artıq. Bu bizə lazım oldu. hazm o qarşısına işarəsini qoyaq. Kitab səhifəsi. Burada BDGC qaydasını yadımıza salırıq. Sözün sonu əgər BDGC samitləri ilə bitərsə, bitərsə və həmin sözlər tək başına yalnız formada gələrsə və ya xod özlərindən sonra samitlə başlayan şəkilçi, samitlə başlayan söz gələrsə, həmin samitlər qarşılıqla əvəz olunacaq. Yəni P, T, K çeylə əvəz olunacaq. Burada baxırıq ki, bəli, qayda dedim artıq. Sözün sonu B ilə bitib və özündən sonra samitlə başlanan söz gəlibdi. Deməli, burada necə olacaq? B P kimi olacaq. Təkcə tələffüz olunan samitləri yazıram ki, yer ola bilsin. Və bunu götürmürük. Bu bizə lazım deyil. Amma bunu götürdük. Üfüq xətti. Sözün sonu Q samiti ilə bitib, amma bizim qaydamız var idi. Sözün sonu Q ilə bitərsə həmin sözlər tək başına gəldikdə və yaxud özlərindən sonra samitlə başlayan şəkildə. Samitlə başlayan sözlərsə q səmitləri x kimi tələffüz olunur, x kimi. Amma istisnaları var idi. Üfüq, şəfəq, sadiq, natiq e, bu tipli sözlər var idi ki, bunlar e, tələffüz zamanı q səmiti, yəni tək başına olarsa belə, q səmiti k kimi tələffüz olunurdu. Yəni x tirex belə. Tələffüz olunurdu götürmür. Bu da bizə lazım deyil. Bizə cingiltli lazımdır. E, Qonaq otağı sözün sonu q səssizlə bitir və özündən sonra s səaitlə başlayan şəkilçi gəlir. Bəli, q səssizlə bitərsə sözün sonu, özündən sonra s səaitlə başlayan şəkilçi gəlirsə, s səaitlə başlayan söz gəlirsə, g, ğ kimi tələffüz olunur. Yəni ğ səssizlə əvəz olunur. Bu bizə lazımdır artıq. Niyə görə lazımdır o bizə? Çünki cingiltlidir. Biz də cingiltliyi istəyirik. Palat qabığı, bəli. Sözün sonu d ilə bitir, b də gecə qaydasını dedim artıq özündən sonra samitlə başlayan söz gəlib və d t kimi tələffüz olunacaq paut qabığı. Cinget bu da lazım deyil. Bizə cingetlər istirdi, biri dördü götürürük. Cavab B variantı. Daha sonra 17-yə baxırıq. Toplaşmışdır sözünün tərkibinə görə təhlili uyğundur. Deməli, toplaşmışdır. Sözün kökü top olacaq. Sözün kökü bir dəqiqə. top sözün kökü oldu. Mən bu işarələrdə sözün kökü top oldu. Sonra toplamaq, toplaşmaq, toplaşmışdır, toplaşmışdır. Aha. İndi izahını deyəcəm bu işarələri belə qoydum. Sözün tərkibinə görə təhlili belə olacaq. Topdan e, yaranıb toplamaq olacaq. Top dedikdə artıq burada e, cəmlik nəzərə tutulur top olur, yəni cəm halda olur. Topdan toplamaq bir leksik, toplamaqdan toplaşmaq iki leksik. Toplaşmış üçüncü bu artıbmış, qramatikdir. Artıqmış, nəqli keçmiş zaman şəkilçisidir, qramatik, d şəxs sonluğu, qramatik. Deməli, iki qramatik oldu, iki leksik oldu, bir dənə kök oldu. Cavab A variantı. Biz bilirik ki, laşla lan şəkilçisi parçlana da bilər, parçalanmaya da bilər. Bunu necə bilərdik? mağmə şəkilçisini artırmalı. Yəni məsələn mağmə şəkilçisi e, bəcəq rolunu oynayır, belə deyim. Niyə qıraq rolunu oynayır? Çünki e, şəkilçiləri qrammatiklə leksiki ayıranda mağməçdir. Həmçinin qullanılış kimi e, şəkilçilərdə də parçalanır yoxsa parçalanmır? Bu vəzifəni də yoxlamaq üçün mağməç bizim köməyimizə gəlir. Əgər mağməçi qoyduqda məsələn toplamaq deyə bilərik. Məna bağlılığı varsa toplamaqla toplaşmaq arasında, o zaman deyirik ki, Belə, maqəməşlə biz bunu parçaladıq. Deməli bu şəkilçi parçanı, məna əlaqəsi var. İki leksik şəkilçisi buradadır, bir yox. Lanla anlaşın çünki elə funksiyası var. Həm iki leksik şəkilçisi ola bilər, həm də bir leksik. Onu tapmağın yolu maqəməşdir. Parçalanırsa maqəməşi götürürsə düzgündür. Parçalamaq olar. Götürmürsə parçalamaq olmaz. Belə. Bu dələyə və qayda kimi dedim. 18-ə baxırıq. E, verilmiş sözlərdən biri fərdi hissəsindən düzəlmişdir. İndi bəha görək ki hansı söz e, nələrdən düzəlib. Bizdən çünki fərqlənir soruşur. Qoparmaq, qopmaq felindən qoparmaq düzəlib. İşarəni üzərində qoya bilməyəcəm e, çünki almır. Tamam. Qoparmaq, qopmaq sözün kökü e, qoparmaq bir leksik şəkilçi, yəni feldi kökü. Sonra çatdırmaq, çatmaq sözün kökü, feldi çatmaqdan çatdırmaq. Yəni hər ikisi sözün kökü fel oldu. Çoxaltmaq. Hə, bir də burada bir məsələyə diqqət eləyirik. Məndə kökü deyirəm, amma bir də məsələyə diqqətləmək lazımdır. Bizə düzəlmişdir deyir. Biri var kök, biri var düzəlmə. İndi bunları artıq izah edəcəm. Qoparmaq. Qoparmaq qopmaqdan düzəlib. Çatdırmaq çatmaqdan düzəlib. Çoxaltmaq çoxalmaqdan düzəlib. Çoxalmaq felindən. Düzəlmək düzmək düzmək yox, düz sifətindən düzəlibdir bəzənmək də bəzəmək felindən düzəlibdi. İndi yaxşı, bu D-nə C C variantında D variantının izahını deyəsəm, niyə görə belə dedim mən? E-ni də çıxırıq, çünki bu bəzəmək felindən bəzənmə yaranı, bu aid bir məsələ. Qoparmağa çatdırmaq çıxırıq. Ola bilər ki, C-nə D qaranlıq qalsın. Bunu bilməsini biz nə edirik? Əgər sözün bizdən kökünü soruşsaydı, o zaman bütün leksik şəkilçiləri atıb sadəcə kökə baxmalıydıq. Yox, əgər hər hansı bir nitq hissəsindən düzəlməyini soruşursa bizdən O zaman biz yalnız son leksi şəklini atırıq. Yerdə qalan hansı sözdürsə, deyirik bu nitq hissəsindən düzəlib. İndi baxırıq. Çoxaltmaq. Çoxaltmaqda son leksi şəkilçisi hansıdır? T-dir. T-ni atırıq, gedir. T-ni atdıq, getdi. Bizə çünki deyir ki, hansı nitq hissəsindən düzəlib. Düzəlməni soruşursa son leksi şəkilçisinə atırıq, yerdə qalanına baxırıq. Çoxaltmaq qaldı. Elə deyil? Çoxaltmaq nədir? Feldir. Nə etmək? Çoxaltmaq. Deməli hansı nitq hissəsindən düzəlib? Çoxaltmaq soxalmaqdan düzəlib, çoxatmaq yəni. Feldən düzəlib fel yaranıb. Ona görə biz bunu götürə bilmərik. Bunun səbəbi odur. Yəni götürmürük. Kökü nə olsun ki saydı bunun? Bizdən amma kökün soruşmurdu. Kökün soruşuldu, bəli. Düzəlməyə soruşurdu. Ona görə götürmürük. Feldən fel düzəlibdi yenə. Fərqli nitq hissəsi deyil, amma D-yə baxırıq diqqətlə. D-də al əl şəkilçisinin funksiyası nədir? Şəkilçinin funksiyasını da bilmək vacibdir. Bu şəkilçinin funksiyası adlardan fel düzəltməkdir. Baxırıq düzəlmək e, bir dənə leksi şəkildir və özündən də əvvəl, yəni düz gəlibdi. Bu artıq fel ola bilməz. Çünki biz bilirik, alal adlardan düzəldir feili. Yəni isimlərdən, sifətlərdən və s. E, belə olduğuna görə biz düzü götürürük, sifət düz sifətindən düzəlmək. Cavab da elə bu olur. D variantı. Düzmək fel olmalı. Səbəbi də şəkilçidən asılı təbii ki. E, düz oldu sifət, düzdən düzəlmək. Əgər düzəltməy olsaydı, o zaman bu da olmazdı. Burada düzəlmə olduğuna görə kökə baxırıq ki, yəni hansının kökəsindən düzəlməyinə baxırıq. Sifətdən düzəlib, fel yaranıbdı. Çıxır buna görə düzgün variant D variantı olur. Sonra digərinə baxırıq. 19-a baxırıq. Hə, deməli e, növbəti suallarımız mətnlə bağlı olacaq. Mətnlə də bağlı olsun deyim ki, mətn sizin qarşınızda imtahanda, qəbul imtahanında 2 dənə də mətn çıxa bilər, 3 dənə də mətn çıxa bilər. Hər mətnə dair elə vaxt elə e, tipoloqiya 2 mətn düşür, bir mətnə dair 2 sual olur, bir mətnə dair 1 sual olur. Elə elə tipdə də olur ki, 3 dənə mətn düşür, hər mətnə aid 1 dənə sual olur. Bu fərqli ola bilər. Mən burada 1 mətn salmışam və 1 mətnə aid iki sual salmışam. Həm o sualxdığım iki sualda elə növ, müxtəlif mətnlərdə düşən suallarla oxşarlıq təşkil edir. Hələ gələn dəfə inşallah sınaqlarda, qəbu tipli sınaqlarımızda mətnlə bağlı digər frazeoloji birləşmələrin kontekstdə uyğun mənasını tapın, səbəb-nəticə əlaqəsini qurun və yaxud mətnə uyğun ümumi ideyanı müəyyənləşdirin, atalar sözlərinin məyənindən bu tipli suallar düşür təbii ki, onlarla da bağlı mətnimiz olacaq artıq mətnini oxumuram. Vaxtımız çox uzun oldu və bu da bilirəm ki, yorucu olacaq. Ona görə mətn budur, imtahandır, tanış olacaqsınız və birbaşa mətnin suallarına keçək. Deyək ki, mətndə nömrələnmiş cümlədə hansı sözün mənası kontekstdə uyğun deyil. Baxaq. Bizə burada verib artıq təbi, texniki, şərait cəlləşir. Gəlin biz cümləyə baxaq. Nömrələnmiş cümləmiz bura da başlayır. İnsanların texniki imkanları artır, beləliklə təbii şəraitin dəyişməsi də cəlləşir. Aha. Burada artıq elə baxan kimi bilinir ki, texniki də, imkanlar da, şərait də bunlar yenə yəni, yerində işlənibdi. Başqa anlam ifadə elmir. Amma cəlləşirə baxırıq burada. Deyər ki, təbii şəraitin dəyişməsi də cəlləşir. Cəlləşir artıq bu mətnin mənası ilə əlaqəsi yoxdur. Bura da əlaqə qura bilmir. Kontekstdən kənardır bu. Bura da hansı uyğun gəlmir? Sürətlənir. İnsanların texniki imkanları artır, beləliklə təbii şəraitin dəyişməsi də sürətlənir. Bizim kontekstimizə uyğunsuz bu olmalı idi. Bura cədləşdir verir. Deməli kontekstə uyğun olmayan, yəni mənadan, ümumi mənadan kənara çıxan cədləşdir oldu. Düzgün cavab E variantı. Sonra 20-yə baxırıq. Nömrələnmiş sözlərdən birinin yazılışı düzgün deyil. Nömrələnmiş sözlərə artıq heç baxmaq etməyə ehtiyac yoxdur. Burada nömrələnmiş hər bir sözü verib, mətnin içində də nömrələnmiş sözləri biz görürük. Atmosfer, landshaft, iqlim, antropogen. E, sonra global olmalı da ha. Baxırıq. Nömrələnmiş sözlərdən hansının yazılışı düzgün deyil? Cavab olur antropogen. Antrovol. Niyəy görə biz bunu götürürük? Çünki yazılışda antropogen yox, antropogen yazılır. Yəni burada o olur. Antropogen. Yanlışdır da bu. Digənlər landşaftdır, atmosferdir, qlobaldır mən yazılışını oxuyuram ki, yəni düzgün iqlimdir. Bunlar hər birisi düzgündür. Bunlarda heç bir yanlış yoxdur. Bəzən atmosferdə atmosfer kimi verirlər, bu da yanlışdır. Landşaft düzgündür. Yəni bu daha çox bu o-ları a kimi verə bilərlər və ya xo 2 dənə sabitin arasına bir dənə sait artırıb verə bilərlər ki, bu da təbii ki e, yanlışlığa gətirib çıxara bilər. Ona görə diqqətli olmaq lazımdır. Antropogen də e, o ilə yazılır, amma dedikdə antropogen deyil təbii ki. Yanlış olan A variantı oldu. E, B də. Suallarımızın izahı yekunlaşdı. E, gələn izahlarda, gələn növbəti ke alətlə sağlamlarınızın izahında görüşənədək hər birinizə uğurlar arzu edirəm sağ olun